Bugündən paytaxtda Ramazan yarmarkaları fəaliyyətə başlayıb. İki gün vətəndaşların ixtiyarında olacaq yarmarkada 100-ə yaxın fermer 70 adda kənd təsərrüfatı məhsulu satışa çıxarıb. Əməkdaşımız Leyla Abbasova yolunu belə yarmarkaların birindən salıb. Reportajı izləyək. 18 manatdan 25 manata kimi qiymətlər dəyişir. Hər balın öz keyfiyyətinə görə öz qiyməti var. Məsələn, may balını biz veririk 20 manata. Bu qaratikən balı verir 20-25 manata. Var meşə balım, sırf meşə balım var. O biraz baha çıxır, məsələn, o bir dəfə süzülür, deməli süzülür bu sentyabr ayında. Bu olur, deməli 25-30 manat arasında dəyişilir. Ata babasının yolunu davam etdirən Qəhrəman İbrahimovun hazırda 85 arı ailəsi var. Arıları göz bəbəyi kimi qoruyur. Çünki fermerin gəlir mənbəyi elə bu arılardır. Astaradan Bakıya gəldiyini deyən arıçı məhsulunun tez satılması üçün yarmarkaya üz tutub. Çünki bazarla müqayisədə burada məhsulunu alıcılara daha münasib qiymətə təklif edə bilir. Yarmarkada alıcı çoxluğu da bunun əyani sübutudur. Pomidor 1.20-dən aldım. Yaxşı keyfiyyət pomidordur. Xiyar da 1.20-dən aldım. Sərf eləyir. Kapitan, xiyar 70 kapitan. Sərf eləyir, əlbəttə yox. Bazarın xeyli fərq var. Türkan kəndindən götürürəm. Xiyar 70 kəbiyə satırıq. Pomidor 1.30. Yaxşıdır. Belə baxanda bazarlarla fərqi var. Bazarlarda lobyanın 1 kilosu 2 manat 50 qəpikdən yuxarı təklif olunur. Lakin yarmarkada 1 kilogram lobya 2 manatdır. Yəni, istehlakçılar istənilən məhsulu yarmarkaya üst tutaraq münasib qiyməti əldə edə bilərlər. Xüsusi karantin rejiminə əlaqədar olaraq tibbi maskalar və əlcəklərlə təmin olunması həyata keçirilib və yarmarkanın girişində dezinfeksiya edici məhlul yerləşdirilib, hansı ki, həm fermerlər, həm də yarmarkaya daxil olan vətəndaşlar bu məhlul vasitəsilə əllərini dezinfeksiya edə bilərlər. Bunlar, yarmarka başlamamışdan öncə isə yarmarkanın keçiriləcəyi ərazilər dezinfeksiya olunub. Ramazan yarmarkaları paytaxtın 3 nöqtəsində, Nərmanov, Yasamal və Binəqədi rayonlarında təşkil olunub. 2 gün davam edəcək kənddən şəhərə yarmarkasının məqsədi sakinlərin kənd təsərrüfatı məhsullarına artan tələbatını yerli və təbii məhsullarla ödəmək, kiçik və orta fermer təsərrüfatları üçün alternativ satış kanalı yaratmaqdır. Lilla Abbasova, Zahar Bayramov, Xəbərlər. Nazirlər.